demişdi, ifrə damla çağırmaq istəyir, deyilmə, ifrə gəlmirəm. Əməli adamlar gətirirlər ki, həmin veli velişin marağı etdir. Qadının, qadın, yer, bəki, kişi, yer var. Başdır bütün gününü sosial şəbəkədə öz asporusu. Şunurdakı evlər yaxın zamanda evlərəm, amma alınmadı. Belə təhlükəvəllətlərə biraz ehtiyatla cavab verməyisdin. Tap pehosh gəncis. Oskyurdik, çox sağ ol. Pandemiya müdric keçirəsiniz. Bəs necədir? Keçiririk vəziyyət. Vəziyyət baxır ki, mən necədir? Əlbəttə hamı üçün ümumiyyətlə hər kəsə təsir elədi, amma məyəzərlər var ki, daha çox təsir eləyir. Çatında heç nə var. Yaxşı olar amma. Gəl. Gəsdirdiniz ki, bu qədər davam edəcək? Bəzi insanlar demişdi, ilk ilk aylarda düşünmürdüm. Artıq yayları keçəndən sonra artıq bildim ki, deyənlər düzdür və yani, proqnozlar düzdür, yəni bir ildən çox çəkə bilər. Aslı bir o qədər də yox, amma hazır idim mən. Pandemiyada bir çox sənət dostlarımız e, evlərlə, avtomobillərlə saatdılar. E, maddi cəhətdən çətinlik yaşadılar. Sizdə vəziyyət necədir? Nəsə satdınız? Yox, mən bir o qədər məsraflarım indalə hazırda çox değildi, yəni baxımdan ehtiyac olmadı nəyəsə. Amma YouTube-dan gəlir olduğuna görə ehtiyac olmadı. Bir çox insanlar var amma ki Mən qınamıram həqiqətən. Böyük məsələlər olur ailələrin böyük. Yəni bir çox məcbur qalıb yəqin vaxt atmatdılar da. Yaxın günlərdə dağlarda olmağımızın çəkiliş filmini sizə təqdim etdiniz. Və çox geniş yayıldı. Hətta Türkiyədə də böyük bir marağa səbəb oldu. Ümumiyyətlə, yəni sizin rekordunuzu yeniləyənlər var YouTube-da. Yəni səhv etmirəmsə artıq 200.000 var. Var, var. Yox, rekord çox olur baxışdır. Yəni Bizim manual bir şey yanaşanda tək YouTube-da baxış sayının çox olmağını düşünmürəm. Yəni baxır hansı publika buna dinləyəcək, qulaq asacaq, nə təpki gələcək. Elə şeylərə də diqqət edilər. O baxımdan belə işlər görmək olar ki, YouTube-da 100 milyon da keçə bilər. Onu gəlir də gələr, amma digər tərəfdən mənə böyük zərər də ola bilər. Hətta elə bir işlər də bununla düşünürəm amma yenidən yoxunmuş musiqiçilərin yenidən e, e, səsləndirməyi fəaliyyətə və biraz cəsarət tələb elədi amma düşünmürdüm ki, belə bir o qədər də bu cür rəğbət qazanar. Deməli, klipdə bir az bir az səhmiyyət qarış nələrsə özləri ilə insanlar bəyənir ki, məni sevindirir. Verdiklərə qiymət. Sanki Türkiyədə mən hətta YouTube statistikasına baxıram, ikinci Azərbaycan çox ən çox dinlənilib Özbəkistanda. Dinlənir hal-hazırda. Ümmiyyətləsə rəqib görürsüz. Şəhsətə də zərif bir nüfuz tədir deyir. Yox, bilirsiz, düzdür, bir rəqib deyəndə, yox, bu qaydasında nəyə görə, onda bir tərəfləri var ki, o da özü yazır, özü bəstəleyir və belə o baxımdan bir uyğunluqlar var. Rəqabət hər zaman var, hər zaman olur. İndi ilə dövrdə ki, rəqabət hər zaman hə, çalışır, yeni musiqi çıxır hər tərəfdən doğur. Əvvəlki dövrlərdən daha çoxdur rəqabət, çünki internet daha əsas elədi ki, kimsə qısa müddətdə yetdi populyar ola bilər və ox dillərlənin ə məşhur olan sənətçi bir çalışması artıq arxa plana keçir. Rəqabət hər zaman var. Sağlam rəqabət yaxşı bir şeydir, elə deyilmi? Amma konkret ki məsəl məndə rəqib deməyib, bunun düzgün izah bilmərəm. Ə niyə də münasibətiniz zəhmətiz adəyənə? Çox normal, normal şəkildə. Yaxşı, bu ot alışqandır, 100 danışığında hərəkətinə davamlılığını bilən Oğlandona görə də hörmətim <coughs> var sizə e, təmir çox az çıxırsız səbəb. Aşağısı son vaxtlar bir az oldu təkliflər gəlir, çox sağ olsunlar ki, dəvət eləyirlər, onu yüksək dəyərləndirirəm. Çox tez-tez görməyi xoşlamıram. Lazımsız yerə eyni repertuarlarla, yeni mahnılarla, eyni mövzularla evirdə tez-tez görmək bəzən daha da e, xeyirdən çox zərərə işləyə bilər. Buna görə e, burdan da səslənirəm bəzi e, Tutqatı çox stadim insanlar var ki, dəvət edirlər, getməyəndə incidirlər. Mən düzgün başa düşdüm. Nərdən heç məyən vaxt verim. Müəyyən vaxtdan sonra əfra bura zəət edirlər, belalar olur. O baxımından. Üzr etmirəm, siz maşaşo oluya qədər yəni sizdən teleziyə çıxmaq üçün pul tələb ediblər. Və siz ümumiyyətlə bu günə qədər teleziyə çıxmaq üçün hər hansı bir məbləğ ödəmisinizmi? Məsələn, yaxın günlərdə Şəhbədin Tovuzda qeyd etdi ki, bəs mən 2000-ə yaxın. 4.200 nədir. <laughs> <laughs> Televiziya olaraq ki gözəl rəqəmdir. Yox, mən e, məhsul şouya qədər deməzdim. Ondan onu ya, həmin ərəfələrdə mən dəvət olurdum, mən getirdim sadəcə olaraq. Görürsünüz, belə bir yol seçdim ki, artıq digər Çok istiqamətdə. Hə, mən ümumiyyətlə istəyirdim ki, YouTube inkişaf olar, artıq onu mən görürdüm əvvəldən və birincə ehtiyac da yoxdu. Onda əvvəldə dəvətdə olurdular, deyirdim gəlmək istəmirəm. Ya. Sonra Efra pul verdiyim özüm verməmişəm mən. Mən bilmərək də kimsə nə deyibsən Efra dəvət eləyirlər belə bir şey. Sonra bilmişəm ki, o adam Efra pul verir. Bu da bir böyük bir məbləğ olur. Yəni mən biz istəyirəm pis də baxmıram, gələ bir şey. Çünki o döyəm onu tələb eləyirdi. Kimsə işdir, irəliləyir ki, məsulun təqdim eləməsi üçün bəlkə ehtiyac olubdur. Amma nə bilmən mə o yol səhpədimdə. Başqa cürə də tərif inkişafı mənə kömək ola bilər artıq internet dövrü daha çox populyardır. Hə. Yəni internetdir e, isə. Və e, düşünək ki, internet yoxdur artıq. Bitdi bu dövr. Yəni siz tanımardınız ümumiyyətlə YouTube-da tanınmazsanız, Instagram-da tanınmasanız, Hı -hı. bugünkü e, tanı talitalı olardınız. Bəli, olardım. Çünki mənuşaq yaşlarımı yadıma gəlir. Kasetlər dinlənilirdi, kasetlər ələl gəzdirilirdi məsəl üçün Ağadə Aşağıevin, Baloğlan Əşrafun, Nəvədəm Soyevin. Yəni e, bəzi insanlar da bir iti daha gizli gələn, daha maraqlı gəlir. Nəinki siz efirdə görünmək. Hazırdır ki, həmin vaxtlarda bir kanal var idi bütün gün efirdə olan insanların kasetlərini insanlara axtarırdılar. Amma belə insanlar kaset sürətlə satılırdı və populyarlaşırdılar. Bu sadəcə olaraq bir YouTube da bir vasitədir. İndi görüntü baxımından daha işə asan daşdırıb əlativ edir. Və YouTube olmamışdı mənim 2007, 2008-də musiqilərim vardı, yayılırdı hər yerdə var idi səslənir onda təsir oldu ki, insanlar görməmişdirlər. Yəni yenidən öz görəndə artıq maraq yarandı. Əsasən hansı kateqoriyalı mğənniləri hesab edirsiniz? Həqiqətən, yeni şey yaranıb. Bu baş məğənnilər ümumiyyətlə necə qarşılayırsınız? Çox pis, yaraşdırmıram, yəni. O termin hansı zarafatdana bir veriliş, nəsilə bir verilişdən gəlir? E, düzdür, var aşağı səviyyəli bu siklər çoxdur. Məndə də, də diqqətliyəm ki, olmaz, gərək e, təyinatlı əsas sənətində hələ özücə özü oyulmuş özü, şeir, elə keyfiyyətsiz musiqi var səsləndirilir. Mən də həmişə nüksanlarımı görə-görə görməyə çalışıram. Yəni kimisə elə deyirsiz, biz fikir biliriz fikirdir, tənqidçi fikri başqa, tənqidi fikri başqa. Qısqançlıqda var, qərəzli fikri də var. Həmişə olacaq bunu hazırım bilirəm ki, uğursuz mümkün deyil. Yəni hansı kateqoriya edəyim, nə edeyim, edeyim. mə? Əsas birinci növbədə mənə lazımdır insanları xalqın normal kütlərin reaksiyası. O fikir bildirənlər kənardan danışanlar olacaq o danışsınlar. Tənqidləriniz sıxca açılmadı. Yo olur, gəl yani, diyəli qulağıma çatdır, o dərəcədə deyil ki, yəni elə bir pis tənqid də görməmişəm ki, qayd-ona sərt cavab verim ki, kim sözü fikrini bildirə bilər. Amına normal münasibətdə yəni heç kimə bir intiqam yox. Kim sözü fikrini bildirə bilər, bəlkə dinləməz, dinləmirəm deyir. Amma bir şey var ki, dinləmirsən, necə qiymət verirsən. Bəzən deyirəm, eşitməmişəm amma deyirəm bittinlər bir qiymət ver sonra da. Belə hallar da olub ki, ləhənətçilər olublar. Hətta sonra da deyiblər ki, mən belə düşünmürdəm, başqa cür bilirdim. Deyirlər ki, biraz keçmişdə keyfəslik işlər olub deyirlər, alt biraz elə çıxıb. Ayıqda internetdən gələnlə bir az efir müğənniləri qısqançlıqla yenə yəni baxırdılar ki, o internet sahəsindən gəlir. Hər saytə gələyən insan öz özünü təsdiqləyə, öz təsərrüfləri görə, bilir var ki, ruhdan salmaq üçün olan tənqidlər. Bir də var ki, ə, xoş tənqidlər. O sizə andı xoş məramlı təngittir. Bunları ardılma bacarın. Damla ilə münasibət istəyəcəyəm. Xeyli vaxtı görmürəm normal olmalıdır ya elə bir şey yoxdur. Yaxşı normal. Bilirsiniz? Bir yox, niyə küsməyəm, məndə kiməs kiminsə. Ə, ümid etmə, mənə maraqlıdır ki, məsəl Aygün rəyə yoxsa Damla şəhərdən hansını seçərsiniz? Daha çox hansını seçməyə verirsiniz? Düz isə birə sualdı deyəndə indi belə sual verirsiniz ki, artıq bu bildim ki, başlığa gələ biləcəksiniz. <laughs> Hərəsə də əz yolu var, düzdür. İllərlə, musiqi keyfiyyəti, məsələ bu məsələlər düz öz rolunu oynayır. Eee, o baxımından baxır necə seçərsiz. İndi onlarla şəxsən münasibətim belə tanışdım yoxdur, amma Şəbnəyim də amla ilə bir səhnələri paylaşmışıq. Mən durub da başqa nə deyə bilərəm ki? Dinləməkdən də musiqidən aşırılıb. Elə mahnı asıldı. Elə mahnı olur ki, bəzən bu dövrdə damlan hansı mahnı din, səslənir, dinlənir, xalq istəyir. Elə dömən olur ki, da var, da var. yox, yox, dömənən asıldı baxır hansız şəklin, hansı daha populyardır. Düzdür, müəyyən fikr e, kriterlər baxımından deyəndə rəyə, yə, yenə başqa kriterlər var, amma xalq reallıq baxımından xalq sevgisi var. Ərasında öz kütləsi var, bunu ayırmaq da lazımdır deyirəm. Mən droqada da bu belə təhlükəli hallara biraz ehtiyatla cavab verməyə istəyirəm. Əla yəni, fikir bil, bəzənə fikri başqacadır yazanlar olur. Mən yerə gəlmişdən söz yerinə çəkər buraxdılar da verilişlərinin birində bir sual verdilər damlalar barədə. Orda anonsda o qısa bir qırı e, görüntü vermişdilər ki, mən demişəm onun gəldiyini, damlanın gəldiyi yol göz qabağında olur məsələsini onu. Evet. Onu əslində açıqlamasındı verim ki, bəlkə də incikliyi ola bilər, bilmirəm var yoxsa ondan sonra özün bir başa danışmısan. Yəni mən orada onu demək istəmişəm ki, bir səhnələri paylaşmışıq bir yerdə verilişdə olmuşdur. Sonradan bilirəm ki, verilişlə tək çıxmaqdır belə. Yəni ümumiyyətlə başqa heç kimnəsi bir intriqa girməyə, ayrı qalmağa qal yaralaq, yaratmaq xatirində həmişə fikir bildirməyə fikrim olmuyub. Siz şey hmm. sadəcə sərat baxırsınız. Yo, mənə bir neçə dəfələrlə dedilər ki, du demişik, efir adamlarla çağırmaq istirir, deyirəm mən efirə gəlmirəm, onunla gəlmirəm. Hmm, sonra o biraz xoş gəlmədi, kəsə bir yerdə məclislərə gedirik, toylar oxuyuruq. O baxımından demişdim yenə. E, Ən hə. şey dedisə siz ona qarşı ə, qeyd etsələr ki, məsələn siz efrə çıxarsanız, damla da dəvət edilsə, siz qəbul edərsiniz. Yo, o şərti mən heç vaq qoymamışam ki, mən efrə gələmsə falan kəs olmasın. Özü bilər damla gəlmir ki, öz işidir. Mən heç nə demirəm. Onu dəvət edən, verici siz bilir ki, kimi dəvət etmək lazımdır. Problem yox, məndə işin deməyim. Xanım, bundan bir prinsipə qoylas deyə bilmək. Əfət təkcə məsələm, bu müəllərin bir çoxunda bu şərt e, var. Siz e, siz qarşılayırsız sözünüzlə bölüşdürürsüz yoxsa yox? Pis də yox. Baxır kimlər də ola bilər ki indi, amma illərlə bir e, məktəblərdə birlikdə o çiyinçiynə gəldiyin adamlara qarşı demək məzəddir düzgün o çıxmır. Ola bilər də indi bəzən mən qınamıram elə adamlar gətirdilər ki həmin vəylə vəylə şimdi marazdır. Kimlənsə bu bəlkədə e, Flancyas deyir mən kim flancyaslarla da əfərə sal. Gəlir, baxıram, üç mən neçə dəfə görürəm, tanımadığım adamdır. Gəlib elə məhmuqur ki, demişəm əs. Nə oldu? Qınamə baxıb buna. Amma bir də var ki, həmişə birlikdə gördüyün duet ortlarında bir əfərə çıxmıram, o belə yaxşı çıxır. Mənim fikrimdə də, yenə öz fikrimdir. Kimilərlə dostluq edirsiniz bu sahədə? Sıx münasibət etdiyim nə o qədər dostluğum yoxdur, sıx yaxın dostluq var. Mənim başqa sahələrdən də, yəni köhnədən dostu, onlarla sıx münasibət saxlayıram. Yerdə qalan kimlərlə adı çəkilləsir, yəni konkret sala deyəmiz, amma bir çox insanlar var ki, normal münasibət dərkəsində. Yəni çox nə yaxın, nə də çox uzaq. Normal məsafədə münasibəti var. Müstəqilçilər də, sənətçilər də Maşını şondan sonra həyatınızda planetizmin fiyat dəyişdi. Yəni maşını şovda və qalibsiz oldunuz. Maşını satdınız pulu ilə dəyişdiniz. <laughs> maşını satmadım, elə üstünə biraz pul verib dəyişdim. Bir il sürəndən sonra qaydılara uyğun Əhatimdə dəyişən oldu ki, biraz ora mən dəvət edəmişdilər, getmirdim, dedilər ki, orda gözləndən düşə bilərsən, məylədilərsən. Düşündüm ki, hər hansı davranışa görə yəni insanın xarakteri çıxır zə. Dedim, mə kimliyini bilərdin. Hoşuna gəlmədi, əlini çək, çıx get. Ya danışan biləndən sonra nə problem olar ki? Xalqın sevimlisi daha hörmətli var ki, ki müğənninin səsinə görə, ifasına görə rəğbət olur digər şəxsi keyfiyyətlərə görə rəğbət qazandım. Bu da məcən bunun yəni bunun məğnəmi məsələsən. Onun dəyəri mənim üçün tam başqadır. O eşidəndə qazandıns bir şey deyil ki, o xalis əmmi münasibəti xalqdan qazanmaq. E, ola bilər yaxşı musiqi çıxardarsan, keyfiyyət klip çıxardarsan, sənətdə daha da qalxa bilərsən. Amma sənin insana keyfiyyətləri, xalqın gözündə aşağı səviyyədə oldusa, onun hələ də çox təsiri məcən böyükdür. Çox e, minnətdaram ki, insanlar bu sənətməyyətə qiymət verir. Səhvən siz deyiliksiniz ki, maşın şoldan sonra televizorlara pul bu, vermədim. Bu gün sizdən təbii ki, çox sağ olun. Məcbəzan da vermirdim, xeyr mən. <laughs> verməmişəm siz. Ona <laughs> özün verməmişəm. Məni dəvət elə kim isə. Dolayı o mən bilməmişəm. Mən bilmərək də olub, sonradan bilmişəm. A, sonradan bilmişəm. Yəni pis bir şey də görmürəm. Sadəcə olaraq bə, bəlkə o yeri gələrdsə, o cür adlar mən də ata bilərdim. Sadəcə olaraq mən internetlə maraqlandım elə gəldim. Gördüm ki, bu daha yaxşıdır və öz məhsulumu internetdə, YouTube-da daha öz istədim kimi təqdim edirəm. Gedib Hansada verilişə çıxıb bir dəfə oxumaqdansa, gedib bir klip çəkib onu YouTube-a yerləşdirərəm. Məyd qınayanlar olarkən, niyəsa boş-boşuna ayağa get olmazsa çıxıb fərazı dedim, yox, mən belə istəyirəm. İndi də hə həmin vaxtda çəkdim kliplərin pulu da hələ də gəlir mənə baxış kitabdan. <laughs> gəlir, bu indi ona görə də olar. Yaxın bir neçə həftədir televiziyalar açıq məcəllə kanalara tələb etdi. Yəni belə bir açıqlama ilə müraciət etdi televiziya rəhbərlərinə. Ümumiyyətlə siz onun fikrini dəstəkləyirsiniz. Yəni bu məğənni televiziyalara çıxmaq üçün kanallara və ödənməlidir məğənnilərə. Baxır məğənniyə, baxır gerilşə, baxır o indiki o döyəm bizdə hələ vəziyyət gəlib yetişiyiib. O məğənni reytingdən asıldı, görülüşdən asıldı. Yoxsa mən durub deyim ki mən hə, pulu verin yoxsa getmirəm. Məsələn isə ki bu vəsitə deyil axı. O hələ bizdə o məqam gəlib çatmayıb amma dünya praktikasında çoxdur belə şeylər. Velaholla gələcəkdə həqiqət bizdə də ola bilər. Velahollar yəni biraz tələskən cəralar. Amma hələ, doğru də qərar. Dəstəkləyirəm amma tələsik hələ ki onun məqamı yetişməyib. Bizdə o, o strukturalar formalaşmır. Bəs bu gün e, gündəmdə axşam Fatihdir. E, Türkiyə mətbuatına müsahibə verib və Türkiyə mətbuatı onu Azərbaycanın tərkanı kimi e, təqdim ediblər. Bu sosial şəbəkədə birmənalı qarşılanmadı. Hətta lağlağ obyekti oldu e, sosial şəbəkə istifadəçiləri tərəfindən. Əslində Türkiyədə siz daha çox sevilirsiniz. Türkiyədə sizi hansı məqamda müqayisə edilməsini istəyirsiniz? Və ümumiyyətlə bu axşam Fatih'in e, Azərbaycanın tərkanı kimi təqdim edilməsinə necə qarşılaşırsınız? Valla mən raz gelməmişəm belə bir məlumata. Baxır onu kim təqdim eliyib, kim deyib, ondan aslıdır. Biri var kimsə bir, bir söz deyə bilər başlıq xatırlayın. Kimsə deməli mən bir ehtiyacım şey var, amma uyğun uyğun müqayisə deyil. Yalnız müəyyən bir başqa səbkilsənəsi desələr, hə, deyərdim. Mən hətta özüm də desələr ki, mən fərqını məğarə səfkli görürəm də biraz. Ucu ki, qaldı ki, mən kimi demək? Bu roqodarı, nə bilim, onu gələk kənardan baxıb deyirlər mən özümə, nə deyim, rahat boğunçuma görəsə. Hər də sizə öz həmkarlarınız qədiyir. Cəhatla kəs 40 yaşlı bir məhəlisidir. Biz sizi çox tanıdıq, tanılmağınızı sevinməyinizi qəbul edəmlər. Necə hmm. danışırsız belə hallara? Çox sakitcə. <laughs> Həmkindən. Olandı, olur da, olan şey. Bilirəm ki, mən hər sahədə olduğum üçün bu sahədə də elə bir şeylə var, özü də bu sahədə daha çoxdur danışdıq olur. O ol olsun da. Dədəy. Baxır sosial şəbəkədə özünü necə təqdim edirsən? Təqdim edəndə məsul. Bir şey məsələ görürəm ki, mə bunu dinləməmiş qərar verməsinlər, fikir bildirməsinlər. Siz iqtisadçı, politoloqsunuz. Bəli. İndi politoloqsu, eşidirsiniz, news sizsiniz. Çox, çox izləyirəm bəli. İzləyirəm, amma qarışmıram. Xarici siyasət baxımından olsun, digər hamısı istərsə məzmaraqlı gəlir mənə. Siyasəti izləyirəm işə deyim amma nə vaxtsa siyasetçi olmaq fikrim yoxdur. Tam təlimin e, çətinlikləri çox olur. Vallahi çətinlikdən durub məndə danışsam ki o kimi üçünsə bəlkə daha çətin gələr. O çətinliklər gözəldir və mən, xatirələrdir mənim üçün. Mən də ha, durub onunla danışdığmama da çətinlikdən he, hə, filan vaxt belə olur. Bu bizim o döyüşlərdə bir günlük getdiyi bir, bir neçə gün keçdiyi əsgərlərimizin keçdiyi o çətinliklərin yanında nədir ki, o hansısa çətinlik mən durub danış Həyatda olur və yax bu məni öhdəmləndirib, hər şeyi bilirəm artıq. Əlimə pul gələndə necə deyim, üzüstən ifadəmə görə qudurmuram. Bilirəm ki, yavaş-yavaş gəlmişəm mərhələyə. Bu çətin illər də çəkmək yaxşı bir şey idi. Mən düşünmürəm ki, hər şey hazır-hazır anəzir gəlsin. Onu daha çox dəyərini bilirsən, uzun qazananda da e, daha yaxşı olar. Yəni elə də bir şikayətdənmirəm. Yaxşı ki, elə o çətinliklərdən keçmişəm. O ludzi gəzlərə bildirmək istəyirəm. İndi həyat çətinə düşəndə heç də məyus olmayın. Birincisi, o daha ondan stimullab gələcək üçün nələrsə eləməyə çalışmağa çalışın. Ondadır. İnandırın, həmin ərəfə eləmə çətin vaxtlarım olub ki, həmin vaxtdı mənim gələcəyə baxdığım həyat eşki, o öz zevki indi məndə yoxdur, o qoldu, o ümid, gələcəyə bir az ümidlə baxmaq. O qədər çətindir ki, bu var. O, o qədər də bir şey deyəndə ki, çətinlikdəndə olur da, maddi sıxıntılara qasibələdə böyümüşəm. Yəni Həmin dövrlərdə də tamam hər kəs müəllim, müəllimin aldığı maaş o dövrlərdə tamam aşağı səviyyədə idi. Elədir ki, onla dolub dörd övlad həm salı təhsil tələbə böyütmə qayğılar çox idi. Çətin idi. Evlis varmı? Var, bəli. Vallaha, əgər siz etməti gedirsəz, gətirdi, inşallah yenə gedəcəyid. Ay, yox birisiniz. Nəyə görə çox aşağı qiymət istəmirəm sizdirdir. Bəzən deyirlər belə-belə. Mən istəmirəm ki, bu vaxt ardı bilərlər ki aşağı qiymətə gedirəm, hər gün gedirəm toya, lap da təsiz gedirəm, amma qiyməti yuxarı pozaq getmək bir öz işimə vaxt ayıra bilirəm sənətimə. Çünki gündəlik onun məşğulluğunda o vaxt ayırmaq olmaz yeniliklərə. O baxımdan hə biraz qiymətə elidirəm ki çox da aşağı qiymət olmasın. Osa istəyən çağıran dəvət edir və el adamlara bəzən görmüşəm ki e, baxıbsa o deyir ki qiymətə yaxşısını verərlər. Mən vaxt varsa mən qiymət düşünürdüm ki belə olmaz. Yəni də hər adam çağıra bilirsən. Amma gedib görmüşəm ki, mən 3 qozan artıq verirəm, amma toyda da məre reaksiya, ona gələn diqqət e, sevgi daha çoxdur. Demişəm, mən yox qiymət edirəm o anda. Reaksiya məc qıla bilirsən. Baxır harda bu məqamdan asıldılə tarix var ki, mən həmin toy ərəfədən mən Rusiyadan bura gəlmək sərf eləmişəm və yax da burdan getmək. Amma yox, demirəm ki, ümumiyyətlə yəni, 6-7 min civarında 5000 doğur elə ümumi toylar. Bu gün maddi cəhətdən yaxşıdır hər şey. Hər şey yaxşı deyəndə baxır insan, naçikür insan həmişə heç vaxt qayna olmur. Mənəm əvvəlki dövrləri yaşadım, həyat güyün baxıram minnətdirəm, hər şeyə şükür edirəm. Düzdür, planlar var, arzular var, nələr istədimək. Mən minnətdirəm, yəni minnətdirəm yaxşı görmək. Bu yaxın günlərdə FEM investlər etiraz aksiyası baş tutdu. Bunu münasibət düzədir. Bilmirəm o, o aksiyada nə səsdəndirdilər. Ki cinslərin cənd bərabər deyil. Azərbaycanda mən bilmirəm qadın necə gendir bərabərlik görmək istəyirlər. Mən onu biraz maraqlı gəlir. O belə şorla səsləndirilirlər. Səh Bizdə hələ ki mümkün deyil. Mən də tərəfdarı deyiləm. Qadının qadın yeri var, ikinci kişi yeri var. Niyə səbəb? Çünki elə bir məqamlar olur ki, kişi öz, Azərbaycan kişisindən, Azərbaycan qadını fərqlidir başqa yerlərinə. Başqa yerə gedir, kişi qadın oturur, deyir, səhv səndə səhvə ver. Əsasən. Və ya hər dəyər kişinin boynuna ki, gedib nə olursa olsun kişi sədir, çalışıb eləməlisə böyükdür. Digər yükləri var, mənəvi yükləri var. Gözümüzü sulandıran qadın var. Onda gender bərabərliyi olsa, gərək elə xanımlar da getsin on dəstəkiyə. Cinsiyə yox. Elə o mümkün deyil. Yəni biz axı biz başqa, biz də başqa cürdük. Ona görə də yaxşı baxmıram. Bəlkə də o düzdür, qadına qarşı şiddət, bəlkə də intiharla ölə şeylərlə falan falan olur. Amma Azərbaycanda onu mümkün saymıram. Gəncləri yəni, də dəstəkləyirəm. Xeyr. Çünki görürük də qadın biraz çox öz başına qalanda nələr nələrə keçirir. Nələr görür sosial şəbəkələrdə, YouTube-da oynayan kimi nəmlər ola bilər o. Belə olur də. Onda nə istəyirsə eləsin, onda gəlir ona çıxır axı. Hər kəs elə deyil. deyil, düzdür. Bəzən o çoxsu da var ki, ona nəzarət olmanda gəlir o yerə gəlir çıxır. Bizdə belə bir söz vurma, atana ara baxır, görürsüz, deyirik bin qardaşlar, atana ara baxır. Bəli, ara baxır. Ona icazə bir bərabərlik verəndə baxmır, yenə etmir də bəlkə bilmir. Nələrsa görür başlayır bütün gününü sosial şəbəkədə öz asporçulə. Hə? Olmaz axı əşi. Şey. Evləndiyiniz xanım sosial şəbəkədə aktiv olarsa necə başlayarsınız? Və ya xətt qoyarsınız ki, Instagramu olmasın. Sosial şəbəkə. Yo, Instagram olmaq pis baxmıram, baxır ordan nəzər paylaşır, özü necə aparır. Çünki mən pisbağı kimi hərən öz fikirdir. Mən baxırdım ordan nəzər, amma aktivlik xoşda vurmur. İstəmirəm. Mən bu sənətdeyim deyə hətta ətrafımdakı köməkçilər deyir ki, necə paylaşmaq lazımdır, yadıma da düşmür ki gündənə səb çəkil paylaşım nə edeyim. Bəlkə də is, bu səhifə doğmasa məsəl ümmetlə sosial şəbəkədən istifadə ilə necə profilim olmazdı, istifadə edəməzdim. E, o tipli adamları sevmirəm, yəni. Çox da aktivlik göstərən sosial şəbəkədə tez-tez bağımsız şey paylaşanlar. Məhəllə ilə əlləyərsiz. Öyrənsən də o artıq kələ kustanaz bax. Ola bərsəsi olsun, min olsun, amma müğənnif fəaliyyətinə məşğul olmus. Biz də baxmıram elə bir məsələlərə. Amma mənim öz fikrimdə mən yox, yəqin ki elə bir şey olmaz. Biz də həyatda bəzən hər şey olur elə ki, elə adamlar var elə deyirlər, belə olmaz. Amma görürsən ki, ola çox cüzi ehtimal var ki, elə bir an olsun. İnanmıram, çünki mən həmişə ağıl mərhələkət eləmişəm Rəhimlə yox. Elə məsələlərdə. Bir təyin nişanınız var. Yaxın zamana doğru deməlmək istəyirsiz. Düşünmək həmişə düşünürəm. Həmişə düşünürəm amma işin isməti var, gətirməyə var. O da da düşünürdü ki, evlər yaxın zamanda evlərəm, amma alınmadı. Ona görə də düşünməyə nə düşünürəm, amma bilmirəm alınacaq yoxsa yox.